Mikrofonu götürüyorum ha. Ne baş veririm? Ben zorlandım. Ne demek istem sen? Şey, ne deyim? Rövşan Hanım'ı gördün. Hoşum gelir. Bom! Şok! Bəli, bəli, şok! Bəli, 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 düz deyir. Rövşan Hanım'da ürəyi var. Doğrudan Rövşan ha? Bəli, bəli. Yo, yo, var, var. Ne baş verir burada? Rövşan'a doğrudan? Hə? Yox, yəni xəbərin yoxsa Arzu hardan bilir ki, səndə? Bəli, bəli, zəhmət. Çünki Xalid Rövşanə xanıma deyəndə ki, sizə talib düşəcəm, dedi ki, mən niyə gözləsən dinəndə. Çünki ürəyi də var. Oo! Xoşbaxt eləsin. Allah! Rövşanə doğrudan? Vallahi, nə deyim? Evet. O dedi amma ki, ben de sözünü sana verir, inandırıcı bilmedim daha. Elə bildin zarafatça deyil. Bəli. Yani hem de ki kriteriyam axı bulundu, bu düz gəlmir. Eğer ciddi olmuş olsaydı? Valla ben inanmıram da. İnan, tutalım ki ciddidir. Cevabınız ne olardı? Valla ürəyin qırmaq istəmirəm belə. Necə? Ürəyini qırmaq istəmirsiniz, yoxsa ürəyiniz var? Yox, Rövşanə, gəl belə ürəyini qırmaq. Amma mən o sevinə gördüm. Kriteriya sözünü də təzə öyrənmirsən, tam dəqiq deyə bilməsən də, amma başa çürüşü kriteriya deyirsən. Yəni, kriteriyaları zadı hələ bir danışarıq. Xalid, məncə Rövşanədən biz heç nə soruşmamalıyıq. Rövşanədə niyə soruşuruq? Bir bəy kimi sən danışmalısan. Rövşanədə niyə soruşuruq? Rövşanı istəməyəndə başqa cür reaksiya verir. Bəli, ürəyi gözləri parıldadır. Sağ olun, əvvəla salam deyirəm hamını, sizləri, başda siz olmağını. Nəsə xoşum gəldi, elə, nə bilim, əvvəldən xoşum gəldi, burası risk eləmirdim. Həmçin, nə deyib, elə bir çinarədən qabaq ondan xoşum gəlirdi əvvəldən. Sözə deyəm. Siz oyun çıxartırsınız. Ondan xoşum gəlmir, bundan xoşum gəlir. Bundan xoşum gəlmir ondan. Dəqiqləşdirin fikirlərinizi bir dəqiqləşdirin. Yox, elə deyil də, yəni onu deyək, qulaq as deyim də, zəhmət olmasa. Bağışlayın, yəni. Yəni əvvəl dedim, razılaşmadı. Mən də hörmətlə yanaşdım da, mən nə qara bilərəm ki? Bəli. Məcbur deməyəcəm gələrəm mən. Beləncə olmurdu. Yəni mən ondan sonra yəni həqiqətən ciddi fikrim ciddidir də, yəni. Yəni Nəyə görə? Nəyə görə Rövşanı? Nəsə xoşum gəlir də. Xarakterlə görkəm baxımdan nə bilim. Həm də sakitdir belə. Sən neçə yaşındasan? O da sakit qızıydı da. Neçə? Mən Bu xanım Mən 38-ə keçəcəm martın 9-u. Ha, 38 elə az yaşı yoxdur ki. 37 38-ə keçəcəm martın 9-u, bu martın 9-u ad günü. Rövşanə xanım, sizin neçə yaşınız var? Bəli? 46. 46. 12 yaş. 38, 46, nə 12? Neçə yaş? 8 yaş. 8 yaş. 7 yaş aralarında fərq var. Çinarə də sakit qızdı da, belə bax. Çinarənin özü istəmədi də, Çinarəni qatmayaq da, Çinarə bitirib o məsələni. O, yəni, o olmayan şeylərə qayıtmayaq təkrar məncə. O bitirib məncə, Çinarə elə deyil. Yəni, Çinarə ilə o bitibdir. Yəni, hal-hazırda... Deyə də ailəli olub, ona görə tə hörmətlə yanaşdım. Hə, çünki o dedi ki, mən subay bir bəylə ailə həyatı qurmaq istəyirəm. Evlənmiş, ayrılmış, elə deyil Çinarə. Bəli. Evlənmiş Çinarə yenə getdi. Sevinç xanım nə desin, Çinarə yenə yoxdur burada. Çinarənin xətrinə dəyən kimi avtomatik olaraq bloklayır hər şeyi, oturur sakitcə. Yox, Çinarə ilə Çinarə üst kriteriyalarını deyib ki, mən subay bir bəylə ailə həyatı qurmaq istəyirəm, evli olmuş bir bəylə evlənmək istəmirəm. Subay olsun, yaşıma uyğun olsun, xarakteri başqa cür olsun, bir əyləncəli olsun, deyib gülən olsun, sakit bir insan. Düz deyirəm, düz demirəm, Çinarə. Hə? Oğlan adı nə idi? Xalid. Xalid daha öncə evli olub. Bəli. Xalid, siz də evli olmuşsunuz? Amma Xalidin də ürəyi çox genişdir ya. Arzunu da istədi, Çinarəni də istədi. Bir ayın içində... Arzunu Xalid istəməmişdi, Arzu Xalid gəldi, gəlmişdi. O da dedi ki... Mən istəyirəm ki, yəni ailə möhkəm olsun da. Mən ki, nətər deyimi, valla heç kim istəməz ki, yəni ailəsi dağılsın. Amma mən sizi o qədər uyğun görürəm ki. Heç görmürəm.
Gel bura, təklif elə xanıma. Heç görmürəm. Mən çox uyğun görürəm. Uyğun deyil. Mən Yusifdən, Nazifədən sən... Ürəyimsəm. Ev yox. Yəni ürəyə qurmuram. Problemdir. Niyə? Allah səbəb? Nə bilim valla. Həm yaşım uyğundur, məndən biraz balacadır. Amma məncə sən qorxursan. Yox valla. Yox, nə mənadan? Qorxursan ki, səni qınayarlar. Qorxursan ki, bu yaşımız uyğun deyil. Bəlkə birdən gəncdir. Birdən gənc deyildiyində aranızda nə yaş var ki? 38. Öz həyatın sənin həyatındır. Deyil, Hamed orada oxuyur, rəhmətli. Kim sənədir? Xanım yox deyən kimi, sən dedin ki, problemdir. Niyə problemdir? Yox, yox deyim, mən demədim. Xanım yox deyən kimi, sən orada eşitdim, dedin ki, problemdir. Çinarə problemdir, Rövşanə problemdir. Nə qədər ki, kişilər öz istədikləri uğrunda mübarizə aparmayacaqlar və belə olacaq. Rövşanə isə, bilirsən, əcr olan lazımdır. Zəhimli və istədiyinə nail olan. Var idi də, alim. Bəli. O, alim onun zövqündə deyil idi. Alim ona qarşı hörmətsizlik eləmişdi, onun da qəlbi sınmışdı. Ciddi deyəndə özür istəyirəm. Mən fikrimi bitirəm. Başımızı yolmur. Xalidin Rövşanəyə qarşı heç bir hörmətsizlik olmayıb. Hətta Rövşanə bir qadın kimi gözləri parıldadı ki, demək ki, mən formdayam, demək ki, mən arzu olunanam ki, yaşda məndən kiçik olan bəy də mənə arzulaya bilər. Ciddi niyyətlə arzulaya bilər, istədi. O da belə çıxır ki, Xalid kimi kişilər evlənməməlidir. Siz müəssisərə yenə getdiniz, çıxdınız, Zəhər bəy. Məsələ çıxın. Amma... Mimatı gəlmişdi, ona ciddi gözünün altını görətdilər, vurdular, dağıtdılar. Ciddi gəlmişdi. Üzr istəyirəm, bir dənə söz deyəcəm. O ciddisi gəlmişdi, israrçı idi, əl çəkmirdi, sevirəm deyirdi. Dalınca da gedirdi. Mən eşidirəm, qəşəm. Mən axıra kimi getmə daha. O mimatiyə bənzə... Axıra kimi getmə daha, axıra kimi. Axıra. Axıra kimi getmə daha. Adam sevcət böyülə, artıq bu boyunda şirk gəlib. Ayağı da sınar sevcət. İstəyən adam. İstəyən adamsa. İstəyən adamın hər şeyi olar. Və belə. İstəyənlə görmüşsün. Yox, manyaq deyil, mən onu artıq çözmüşəm. Mən onu çözmüşəm, çoxdan çözmüşəm. Yox, siz razısınız Rövşanənin bu fikrinə? Kim razıdır, mənə desin. Kim razıdır? Sən Rövşanə. Sən axırda burada durdun onun üzünə, qayıtdın ki, kişi ol. Adama nə qədər deyərlər gəlmə, rədd ol. O bura gəlsə, mən gəlməyəcəm deyib getmirdinmi sən? Bəli. Bəs yaxşı, axıra qədər nə tər getməli idi adam? O nə eləməli idi ki? Axıra qədər nə təri? Burada yəni qayda qanun var. O gün burdan çıxanda 14-cü günü. Düşdü dalma, getdi yasamalı. İndi məndən avtobusa, indi getdi yasamalı düşdü. Dedi mən də sən, olar, düzgündür bu. Mən də səndən gedib qalmaq istəyirəm. Bu qaydaya qanun olur. Ay Rövşanə, mən demirəm, bu qayda qanun deyil. Yox, yox, şəxsi həyatınızdır, özünüz bilərsiniz. Onu mən demirəm, mən demək istəyirəm ki, sən deyirsən ki, axıra qədər getməlidir. Axıra qədər gedib nağarmalı idi adam. Nə qədər gəldi? Axıra qədər yanıçı sözün üstündə duraydı. Hansı sözün üstündə? Sözün üstündə yanı... Ay Rövşanə, o sən deyirdin ki, onu canlı yanında qovdun. Mən on... Canlı yanında demədin ki, ya o getsin, ya mən burada oturum. Yəni, mən onu almalı deyirəm də, yəni belə bir... Rövşanə, xətrinə dəyməsin qızım. Bax, xətrini çox istəyirəm. Ancaq sən oğlanı burada nə cür təhqir elədin? Oğlan durardı mı burada? Çıxdı, getdi də. Xaliqi deyirəm, ha. Yox, mən işsiz qoydum, ona görə mən onu təhqir elədim ki, yəni...
alim. Çok tehlikeli yani. Vallahi alim ben alim. Sabah gel sabah kapının ağzına duracak burada. O lazımdır. O gelirse ben gelmeyeceğim. Ha, bəs yaxşı görürsen sen o günlerinde bana dedin ki o geleceksen ben gideceğim. Sen de gayet... Ben ürəyim qırdı axı. Ben iş dediğim yere geldi. Ben bir avr elədi sonra işimden çıxardı. Eğer onları eləməsəydi sen onu seçerdin mi? Onu eləməsəydi ha. Biraz da mənim onu isteyen var idi. Az da olsa. Bunlardan sonra mən nə tərim, mən heç kim olsa belə eləyərdi yani, mənim kim. Valla mən... Münevver xanım, niyə şoka olmadı. Düşdün? Valla bu kadın özü nə istədiyini bilmir. Olsun, bəlkə mən onu sınıyırdım, bəlkə mən onu hər tərəfli yani tanımaq istəyirdim. Ama Ruşane sen biraz sert oldun mesela gel Halid'e karşı gerek Halid için zeng vuranlar var artık. Ben aslında Halid'in seçimlerine bakıram. Mesela Halid arzuyla uygunlaşmadı ve bu stüdyoda iki nefere mail gösterip ki ünsiyyətə girsin onlardan biri. Çinara olub, biri də Röşanə. Demək olar ki, xarakterdə sakit təbiətli, ancaq deyən, gülən, görkəmcə yaraşıqlı xanımları bəyənir. Mikrofon var, Binnət bəy, mikrofonu verin. Şimdi heç pis oğlandı. Püstör, valla, yani sakit adam, buradan 3 aydır mən buradayım, onu izləyirəm, hamısını vapşı. Mən kiməmi izləyirəm. Mən belə deyirəm də, yəni izləyirəm hamını. Sakit, ağır təbiətdir ondan sonra. Hələ bir kəsinlə görməmişəm kimlənsə yəni sözü, davası olan. Bəs hənə tərəfdə alın ağzında? Ona görə o yox deyirəm ki, yəni burada Çinariyə birinci tarif çıxdı. O da yox dedi. Mən olsun. Ama deyil Çinariyaya talip çıkmamıştan qabaq sən ürəyində olmuşsan da. El olsaydı hədiyəcəydi. Onda çıxardı da elə. Onu elə də olsaydı yani yaşıma uyğun deyil. Bayaq dediyim kimi. Uyğun deyil. 46 mənəm, 38 onu. Rövşənə fikirləşir sadəcə dilinə gətirmir. Var elə xanımlar. Əslində mən bunu pis qarşılamıram. O deyir ki mənə haqq etmək lazımdır. Yəni bu, bir oğlanın qalxıb deməsi ki, mənim fikrim Rövşanədədir, ürəyimdən Rövşanə keçir, Rövşanə qarşı ciddiyəm. Rövşanə kimi xanımı mübarizə aparmaq lazımdır onun uğrunda. Rövşanə özü barəsində bu fikirdədir. Bu da onun ən təbii, ən doğal haqqıdır. Ay, bu qadını fəth eləmək, bunu axtarırdım. Bu qadını fəth eləmək lazımdır. Görürsünüz bəyəqlər nə dedi? Dedi, bəlkə mən sınıyıram. Tutalım ki, mən dedim bir oğlana, yox. O oğlan neyəcək? Tez bir şəkildə mi başqa qıza öz diqqətini cəlb eləyəcək? Mənim uğrumda, bak, deyir, görürsünüz nə deyir? Deyir, bəli. Mənim uğrumda nələr eləyəcək? Mənə kobud sifətini mi göstərəcək? Bu qız bu qızdır. Məsələn, hər bir şirkətdə bir sınaq müddəti olur da. Röşanə üçün sınaq müddəti nə qədərdir ki, Memati oradan keçənmədi? Neçə ay gəlib keçməlidir, ATV-nin qabağında sürünməliydi? Neçə ay gəlib burada dayanmalıdır? Memati həyatının səhvini buraxdı. Memati nə istədiyini heç bilmirdi. Kafedə qadını, qadınla düzgün danışmayanda artıq Rövşanə üçün orada bitmişdi. Rövşanə onun dərdindən ölsəydi belə qorxusundan onun yanında olmazdı. Amma bu oğlan Mematinin tam fərqlisidir. İndi Rövşanə gözləyir ki, mən yox deyəcəm, bir dəfə yaş deyəcəm, bir dəfə Çinarə deyəcəm, bir dəfə cəmiyyət deyəcəm, görək nə olur. İminla belədir, təsdiqləsin. Verilişin formatında... Günah xanım düz deyir. Necə? Eşitmədim. Hər şey aydın dedi daha, yəni... Düz dedi. Bir də mən demək istəmirəm, Memati gəlmək istəyirəm. Ayrıcanə, ayrıcanə. Cəmaat gəlir, oturur, burada bir dəfə hə, yox, bir-birlərinə deyən kimi... Digər taliblərini axtarırlar. Onda belə çıxır ki, burada oturan kişilərin hamısı bu mübarizə aparmalıdır. Fədakarlıq istəyirdi. Aha, fədakarlıq. Bu qadın fədakarlıq o zaman olur ki, çay süfrəsinə gedib, deyir, mən tanış olmaq istəyirəm. İndi məni tanımağa çalışsın. Könül verirəm ki, tanımağa çalışsın. Məni fəth eləməyə çalışsın. Onu deyə bilirsiniz. Yoxsa mən yox deyirəm, o yerində. Bəs fədakar olmadınsa bir şey alınmaz axı da. İstədiyi o əldə eləyə bilməz.
Yerə fədakar olasan ki, istədiyinə nail ola biləsən. Yox, indi bu adam nə bilsin ki, sən ona yoxu doğru demisən, həf demisən. Fədakarlığın da bir həddi hüdudu var da. Sən yox, bu adam bir gözünün altını göyərkinə sonra deyən ki, "A, sevmirsən?" Ha, görsən sevsəydin bu birisi gözündə qurban olardı. Yox vallahi. O özündə oldu. Günah onun özündə oldu. Gəl onun üçün gözünü də çıxardam, ondan sonra bilim ki, sən mənsi lapisizlə oxşuldu, Oqtay ilə oğlu oxşuldu, oxşadı. Qarnını yar görüm, açsan, çörəyi sənə verim. Yəni, bu insanın fədakarlığını bilməkdən ötürü sən nə etməlisən ki? Yəni, axı bu adamlar niyə görə fədakarlıq eləsin? Və istəyən adam qadının iş yerinə gələr, orada... Onları qatma, onu demirəm. Mən onu demirəm. O yanlış elədi, o səhv elədi, o düzgün hərəkət eləmədi, onlar başqa şeydir. İndi sən dediyin söz, Xalid, sən də dedin ki, Gülnar xan, mən səni təsdiqləyirəm və belə çıxdı ki, sən Xalidə də belə miyanə yox demirsən. Görə Xalid axıra qədər gələcək, yoxsa yox? Bəli, Zor bəy, tam iddialı sizə deyirəm ki, bəli. Yox deyir axı, deyir, yox elə deyir. Onun onda xeyir, çünki o indi o yox deməlidir. Çünki indi o hər desə sizlə razılaşsa, Xalid orada arxanlaşacaq. Ona görə yox deməlidir o. Xalid çox şaşırır. İlmən ağır burada cincili part oynayacaq. Yox, bu qadının daxili budur. Sən bə Xalid, mən səncə o xanıma talib düşəcək. Mən onu dəqiq bilirəm. Nətə? Sən bə Xalid, məsəl üçün, indi Röşənə xanım yox desə dəqiqliyi ilə. Mən o xanıma talib düşəcək. Evlənməyə gəlib də bu adam. O xanıma, talib çıxmaq istəyən insan var bu studiyada. İndi seçim eləyəcək. Buyur Xalid. Evlənməyə belə dırnaq arası baxmazdır. Yəni, ailə məsuliyyətli bir şeydir. Yəni, ailə qursansa, yəni, məsuliyyətli olmalısan. İndi yenə onun öz fikridir də, mən yəni hörmətlə yanaşıram fikirlə. Və nə edəcəksiniz? Mübarizə aparacaqsınız. Mübarizə aparacaqsınız, yoxsa olmaz-olmaz bayaqki kimi problem yoxdur? Demir, nə hə demir, nə yox demir. Mən nətər bilim, mən mübarizə aparım oyna. O köhnə qızlardır. Onun da belə şeylərdən xoşu gəldi. Ay, sağ ol, tutdun ha. Nə deyim? Zaur, ubitsa ti. Mən deyirəm də, bəsə olanım o xanıma o tarif düşəcək, deyəcək ki, o mənə uyğundur. Sabah o xanıma tarif düşəcək. Axı, neynəsin? Adam konkret olar da fikrində, deyər ki, yox. Rövşənə. Biri var ki... Rövşənə demirəm, Rövşənə demirəm. Xalid, o oğlan adam deyilir. Səkinə xanım gildə necə oldu? Dedi, hə, amma çalışaq görə bu kimdir, nədir, nə deyil, tanıyaq, tanış olaq, baxaq. Röşanənin 18 yaşı yoxdur ki, ha, uğrunda mübarizə geçsin burada. Nədir, İstanbulun fəthidir? Yox, yox, Röşanə fəthidir. Yox, deyilə düzgün deyil axı. Biz burada kimsə fəth eləməyə gəlməyib. Kimsə gəlib ki, özünə uyğun, həyatlarını itirib, ailəsi dağılıb. Ailəsi dağılandan sonra normal xarakterli bir insanla ailə həyatı qurmaq istəyir. Neçə illərdir tək tənha yaşayır bu insan. İndi bu adam durdu deməli ki, gəl görür mənə fəth edəcək yoxsa yox. Bizim 15-18 yaşımız var. O artıq bir baxışdan bilməlidir ki, bu kişi bunun həyatının adamıdır yoxsa yox. Bəli. Qəliz adamdır. Bəli. Çox qəliz adamdır. Çox fədakar qadınım, valla. Fədakarlığı biz görməmişik. Alo. Alo. Alo, salam, mələküm. Əleykümə salam. Zahar bəydi. Bəli, bəli. Zahar bəy, sizdən bir xahişim var ya. Buyurun. Birinci sizin ananın əllərindən öpürəm, bayramlarını təbrik edirəm. Qarşıdan gələn bayramını. Çox sağ olun, təşəkkür edirəm. Münsiflər heyətini də təbrik edirəm. Minnətdaram, sağ olun. Buyurun əzizim, eşidirik sizi. Çox sağ olun. Bu Xalid bəyə mən zəng eləmişdim. Çox ağıllı, mərifətli qanac, ağıllı, mərifətli oğlandı. Əllərindən öpürəm anasının əllərindən. Çox sağ olun. Bu Rövşanə xanıma xahiş edirəm ki, özündən razı olmasın. Aha, bu bir tamaşaçıdır. Dayana bilməyib, bir öyə partiyim zəh vurubdur. Razı döyrəmək, ay məllim. Vallahi yüzdən razısın. Yəni, ürəyə zor yox. Hansı oğlan gəlir, az qəz gedir. Bu qədər də olsun. Dostum, mən də yaxşı adamım. Heç kim pis deyil. Şey, nə deyirlər, rol oynamayın da. Aydındır, təşəkkür edirik, zəng elədiyinizə görə, emosiyalarınıza görə də minnətdarıq sizə. Amma insandır da, amma bax. Sən Xalidə ona görə yox deməmsən də, o gündə gəlsin, kafeyin qabanda dayansın, gözləsin ki, görə mənə hə deyəcək, yoxsa yox. Bu belə adam, kim üçündür o? Kafeyədə o da bağlandı oru. Gəlsin, gəlsin. Cəmilə, sənə görə bu studiyada qismət çıxan bir insan var. Mən hələ ki onun adını çəkməyəcəm bugün. Hələ ki adını çəkməyəcəm. Hələ ki gözləyirəm. Dünzalə üçün olan adam da gəlib çatdırmalıdır özünü, sahil qəsəbəsindən gəlib. O demişdi ki, mən gəlməyəcəm, tam səmmi deyirəm.
Çünkü onun işi vardı. İkinci, üçüncü gün dedi işim var. Dördüncü gün gələ bilərəm. Ama deyirlər ki gəlir. Gəlsə, gələcək, çıxacaq efirə. Danışacaq. Bilmirəm. Yəni ki, gəlirsə, buyursun, gəlsin. Yenə də... Ama onun da yaşı biraz azdı bildiğim kadarıyla. Ne kadardı onun yaşı? Ama o 24 yaşı var. Tunzalə neçə yaşı var? 28. Aha. Xalit, gəl bura. Rövşanə yox deyir, desin. Gəl bura. Sen de şu an vardı. Bir tane kızım vardı. Bəli. Ha, onda bir kızı vardı. Gelsin, tanıyalım inşallah. Yaxşı. Gelsin. Cepot getti. 913 bin aldan çıktı.